Ukraynanın Kherson vilayətində 24 saat ərzində 3-cü dəfə güclü partlayışlar baş verib. Bu barədə şəhər hərbi administrasiyasının rəhbəri Roman Mraçko Telegram kanalında məlumat verib. Daha təhlükəsiz yerlərə köçün, özünüz və yaxınlarınızın qayğısına qalın deyə o qeyd edib. Qərb liderlərindən heç biri Ukraynaya təzyiq etmir. Bunu Ukrayna prezidenti Vladimir Zelenski deyib. Zelenski Rusiya ilə danışıqlarda iştirak etmək üçün Qərb tərəfdaşlarının təzyiq altında olması ilə bağlı mediada yayılan xəbərləri təkzib edib. Müharibə başlamadan əvvəl və müharibənin ilk vaxtlarında bəzi təzyiqlər olmuşdu. Lakin bugün Avropa İttifaqı və ya Amerika Birləşmiş Ştatları liderlərindən heç kim mənə təzyiq göstərmir. Bizim Rusiya ilə danışıqlar aparıb onlara hər hansı ərazi güzəşti etməyəcəyik. Yeri gəlmişkən, Ukrayna prezidenti Vladimir Zelenski gələn həftə İsrailə səfər edəcək. O, İsrailin baş naziri Benjamin Netanyahu ilə görüşəcək. Səfərin dəqiq tarixi və gündəliyi açıqlanmayıb. Qeyd edək ki, daha əvvəl İsrail tərəfi Zelenskinin səfərinə razı olmamışdı.